Xaçmazda 2-ci Beynəlxalq Dolma Festivalı təşkil olundu. Tədbir iştirakçıları öncə Nəriman Nərmanov küçəsindən Heydər Əliyev mərkəzinin qarşısına dək yürüyüş ediblər. Ümummilli lider Heydər Əliyevin abidəsi önünə əkli qoyaraq xatirəsi ehtiramla yad olunub. İkinci Beynəlxalq Dolma Festivalına 12 xarici ölkədən və Azərbaycanın 50-yə yaxın rayonundan 500-dən çox iştirakçı qatılıb. Çənlibel İstirahət Parkında keçirilən festivalda bölgələrimizdə, eləcə də dünyanın bir sıra ölkələrində müxtəlif çeşiddə bişirilən 350-yə yaxın növdə dolma sərgilənib. Biz hazırda Xaçmaz Ümumiyyətinin yanındayıq. Ev sahibliyi edən komanda festivala 52 müxtəlif dolma növü ilə qatılıb. Dolma növlərinin arasında soğan dolması ən maraqlılarından sayılır. Dolmalarımız fərqlidir. Soğan dolması var iki növdə. Həm ətlədir, həm tərəvəzlərdə yarpaq dolmaları var. Ətlə, toyuq əti ilə müxtəlif quş ətlərindən ibarət. Tərəvəz dolmalarımız var, göbələk dolmasıdır, badımcan dolmasıdır, pomidor, biber dolmasıdır, meyvə dolmalarımız var. Festivalda sərgilənən dolma növlərinə baxış keçirilib. Qonaqlar hər bir dolma növü haqqında ətraflı məlumat alaraq ləziz təamın dadına baxıblar. Bu bizim toyuq dolmamızdır, pomidordur, biberdir, kələmdir, amma gözəldir, çox dadlıdır. Festival çərçivəsində xalq yaradıcılığı nümunələrinin sərgisi də təşkil olunub. Dolma bizim milli yeməyimizdir, milli xörəyimizdir. Ermənilər bunu öz adlarına çıxmaq istəyirlər. Amma çox yaxşıdır ki, belə bir tədbirlər keçirilir. Və bütün xalq, hətta burada gördüm xarici ölkələrdən də, xarici millətlər də var. Qoy hamı görsün ki, dolma əsl Azərbaycan, milli Azərbaycan yeməkdir. Festivalın keçirilməsində əsas məqsəd Azərbaycanın zəngin mətbəxə malik olduğunu bütün dünyaya çatdırmaq, ölkəmizin müxtəlif bölgələrində dolma növlərinin aşkara çıxarılmasını təmin etmək, həmçinin milli mətbəximizi yerli və beynəlxalq ictimaiyyətə təqdim etməkdir. Front proходит не только по линии. Təəssüf olsun ki, müharibə təkcə cəbhə xəttində getmir. Həm musiqidə, həm mədəniyyətdə, həm də mətbəxtdə də mübarizə gedir. Çalışırlar ki, bizim milli dəyərlərimizi öz adlarından təqdim etsinlər. Onlar elə bilir ki, bizim ata və babalarımız heç nə bacarmayıblar. Bizim tarix çox zəngindir. Türkiyə, İran, Özbəkistan kimi bizə yaxın müsəlman xalqlarında da dolma hazırlayırlar. Əgər bizim doğmalarımız dolma hazırlayırlarsa, necə ola bilər ki, bu bizə aid olmasın? Неужели это не наше национальное блюдо? Dolmanın faylları UNESCO tərəfindən qəbul olundu və inşallah 18-ci ildə UNESCO onu Azərbaycanın malı elan eləyəcək. Həm iştirakçıların sayına görə, həm də təqdim olunan mətbəx nümunələrinin sayına görə deyərdim ki, bu festival əvvəlki festivaldan çox-çox fərqləndi. Təkcə dolma növü, keçən festivala 300-ə yaxın dolma növü gətirilmişdirsə, bu il artıq onun sayı 350-yə yaxınlaşıb. Bu özü göstərir ki, bizim milli mətbəximiz çox zəngindir. Tədbirin sonunda iştirakçılar müxtəlif nominasiyalar üzrə mükafatlandırılıb. İlahə Məmmədova, Sahib Məmmədov, Vaqif Nurəhmədov, Xaçmaz.